Dersimiz tabiəsiz mürəkkəb cümlədir. Tabiəsiz mürəkkəb cümlə. Birinci biz bilək ki, keçən səfərki videoda demişdik, mürəkkəb cümlənin, birinci sadə cümlənin fərqini bilək ki, sonra bilək tabiəsiz mürəkkəb cümlə nədir. Mürəkkəb cümlədə ən az 2 qrammatik əsas iştirak edir. Sadə cümlədə isə yalnız 1 qrammatik əsas iştirak edir. Yəni bu mürəkkəb cümlə ilə həmcins süzüblü cümləni qarışdırırıq, ona görə tabiəsiz mürəkkəb cümlədə problemimiz yaranır. Bax, keçən səfərki videoda da demişdim, indi də deyirəm. Bax, məsələn, belə bir misal deyim. Deyirəm ki, yağış yağır, yağış yağır, yağır. Yer islanırdı, yer islanırdı. Bir cümlə mənə belə verir, bir də belə cümlə verir. Yağış, yağış, yağır, yağış yağır, yeri isladırdı, yeri isladırdı. Bax, iki cümlə verir. İndi bu cümlənin fərqinə baxaq. Biz birinci mürəkkəblə sadə cümləni fərqləndirək ki, sonra mürəkkəb cümlənin tabiəsi olduğuna baxaq. Baxırıq, yağış yağır. Birinci cümlə virgülə qədər bir hissədir də. Nədir? Yağır. Nə yağır? Yağış. Bu bir cümlə, yəni bir qrammatik əsas. Yer islanırdı. Nə edirdi? İslanırdı. Nə? Yer. Bu da bir cümlə. Demək, burada bir cümlə var, burada da bir cümlə var. İki cümlə birləşib, artıq mürəkkəb cümlə yaradıb. İndi ikinci cümləyə baxaq. Yağış yağır, yeri isladırdı. Nə edir? Yağır. Nə? Yağış. Bir cümlə. Yeri isladırdı. Nə edirdi? İsladırdı. Nə isladırdı? Yağış. Baxın, bu yağış, isladan yağışdır. Yəni, yağır, buradakı yağış. İsladırdı, yenə buradakı yağış. Demək, bu sadə cümlədir. Yəni, xəbərləri həmciz xəbərdir. Çünki bir mübtəda hər iki xəbərlə uzlaşır. Amma burada isə yağan yağışdır, islanan yerdir. Hər cümlənin ayrıca xəbəri var da, demək o mürəkkəb cümlədir. İndi ola bilər ki, mübtədası olmasın, amma hər xəbərin ayrıca mübtədası buraxılsın və yaxud da heç olmasın şəxsi cümlə. Bu, keçən səfərki cümlədə, videoda demişəm, sadə cümlənə mürəkkəb cümlənin fərqi. Ona görə burada sırf tabiəsizdən danışmaq istəyirəm, yəni əlavə bir şeyə keçmirəm. Sadəcə, indi tabiəsiz keçid eləmək üçün yenə dedik ki, sadə cümlənə mürəkkəb cümlənin fərqini bilək. Bu, yuxardakı mürəkkəb cümlədir. Demək, indi mürəkkəb cümlədirsə, indi keçək mürəkkəb cümlədən tabiəsizə. Ümumiyyətlə, mürəkkəb cümlələr sintaktik əlaqə baxımından iki yerə bölünür mürəkkəb cümlələr. Bir tabiəli, bir də tabiəsiz. Baxın, bir tabiəli mürəkkəb cümlə var, əgər mürəkkəbdirsə. İndi biri də tabiəsizdir, sintaktik əlaqə baxımındandır. Tabiəsiz mürəkkəb cümlənin tərəfləri bərabər hüquqlu olur. Yəni ki, bu cümləsi obri cümləyə tabi olmur. Və yaxları yazdığım cümlə tabiəsizdir. İndi misal deyəcəm. Tabiəli mürəkkəb cümlədə isə tabiəli mürəkkəb cümlənin bir hissəsi obri hissəyə tabi olur. Yəni aslı olur, bir tərəf aslı olur. Onda ona tabiəli mürəkkəb cümlə deyirik. Bax, misal yazacağım. Bax, yazıram ki, qapı döyüldü. Qapı döyüldü. Qapı döyüldü. Bu bir cümlədir, düzdür mü? İndi bir də bunu ardıcam, bir də yazıram. Qapı döyüldü, tutaq ki, zülü içəri keçdi. Zülü içəri keçdi. Zülü içəri yazdım. Qapı döyüldü, zülü içəri keçdi. Baxalım, birinci mən görüm sadədir, mürəkkəbdir, sonra mürəkkəb cümləni xırdalayam. Qapı döyüldü. Nə etdi? Döyüldü. Nə döyüldü? Qapı. Bu bir cümlə. Zülü içəri keçdi. Keçdi. Kim? Zülü. Bu da bir cümlə. İki cümlə birləşdi. Bu artıq mürəkkəb cümlə yarandı. Mürəkkəb cümlədirsə, axı mürəkkəb cümlə dedi, iki yerə bölündü tabiəli, tabiəsiz. Tabiəsiz bərabər hüquqludur. O deməkdir ki, bir hissəsi, o bir hissəsini tabiə eləmir. Yəni ki, bir ayrıca bir cümlədir, ardın tələb eləmir, loru dinlən deyək. Baxın, bax, qapı döyüldü. Qutardı, getdi. Mən heç nə deyə bilmirəm. İstəyirəm, demirəm ardın. Qapı döyüldü. Ardın demirəm. Demək, burası bərabər hüquqlu cümlədir. Burası da bərabər hüquqludur ki, bir-birinə tabiə deyil. Bu, tabiəsiz mürəkkəb cümlədir. İndi tabiəliyə bir də misal yazacağım. Bax, deyirəm ki, deyirlər ki, deyirlər ki, heç ardın yazmasam da, baxın, deyirlər ki, deyirsiniz ki, nəyi deyirlər, ay mənim? Deyirlər ki, ardın tələb edir. Deməli, məsələn, deyirlər ki, imtihan olacaq.
İmtihan olacaq. Baxın, bu mürəkkəb cümlədir. Amma deyirlər ki, nə edirlər, deyirlər. Artıq ardın tələb edir. Deməli, bu mürəkkəb cümlədir və tabeli mürəkkəb cümlədir. Çünki bir hissəsi, o bir hissəsini tabe edir. Amma burada qapı döyüldü, ardın tələb eləməyə də bilər. Başa düşdük tabelindən tabesiz necədir? Ardın, məsələn, deyirəm, hiss edirəm ki, ardın deməsəm də görürsünüz, nəyi hiss edirsiniz, ay müəllim? Ardın tələb edir də. Demək, bunun ardındakı cümlə artıq bu cümlə tabelidir. Çünki sual doğur. Bir hissəsi o bir hissəyə tabedir. Tabesiz də tabesizdir də. Yəni, bu hissə ardın istəmir, tabesizdir. İndi biz keçək, bunu tabelidə xırdalayacağım bunları. Biz hələ tabesizdən danışırıq, keçirik, dərsimiz tabesizdir. Keçək tabesizə. Tabesiz cümlə bildik ki, bərabər hüquqlu cümlələrdir və tabesiz mürəkkəb cümlələr tabesiz bağlayıcılarla yaranır ya da intonasiyayla yaranır. Tabesizlərlə, tabeliyinə yox. Tabesiz mürəkkəb cümlələr ya tabesiz bağlayıcıları ya da intonasiya. İntonasiya o deməkdir ki, bağlayıcı olmayacaq, sadəcə vergül olacaq. Hə, bir şey deyim sizə. Tabesiz bağlayıcılarla yaranır tabesiz mürəkkəb cümlə. Amma bircə də ilə bağlayıcınız ki, ilə. İlə istisnadır, tabesiz bağlayıcıdır, amma tabesiz mürəkkəb cümləni bağlaya bilmir. Bu, yalnız həmcinsləri bağlayır. Əslində, bir də təkrar edin fikrimi, tabesiz mürəkkəb cümlələr ya tabesiz bağlayıcılarla yaranır, tabesiz bağlayıcılarla yaranır, ya da ki, sadəcə intonasiyayla yaranır. Bu, bilə, intonasiyada, yəni bağlayıcı olmayacaq bir günlə. Tabesin içərisində ilə birləşdirmə bağlayıcısı var idi, yadınıza gəlir və ilə. İlə tabesiz bağlayıcıdır, amma tabesiz mürəkkəb cümlə bağlaya bilmir. Bu belə. Keçdik, tabesiz mürəkkəb cümlələr arasında əlaqələr olur, məna əlaqəsi olur. Keçək hansına? Birinci asandına keçək istəyirsiniz. Keçək qarşılaşdırmaya. Qarşılaşdırma əlaqəli tabesiz mürəkkəb cümlə. 6 məna növ var. Qarşılaşdırma. Qarşılaşdırma. Qarşılaşdırma əlaqəli tabesiz mürəkkəb cümlə adına baxın, hadisəyə qarşılaşdırılır. Qarşılaşdırma öz bağlayıcıları ilə, yəni tabesiz qarşılaşdırma bağlayıcıları ilə yaranır. Tabesiz qarşılaşdırma bağlayıcıları da hansılar idi? Bəli, amma, ancaq, lakin, fəqət, isə, aysa, isə də vardı. İsə, bunlar qarşılaşdırma bağlayıcıdır. Qarşılaşdırmada bu bağlayıcılar iştirak edəcək, ya da bunlar olmayacaq, intonasiya nə olacaq? Mən özüm artıra biləcəm, yəni intonasiya nə olsa özümüz artıracaq. Məsələn, deyirəm ki, dedim, vergül qoyur, eşitmədi. Hə, sizə bir şey deyim, ən çox qarşılaşdırmadır, bölüşdürmədir, bunları imtihanda, testə düşəndə tabesizlə, həmcinsi qarşıdırıb verəcəklər. Yəni, daha çox belə cümlələr qarşılaşdırma tabesiz mürəkkəb cümlədir. Bir də həmcins ola bilir, yəni sadə ola bilir. Ona görə sizə məndən sizə emanət, mürəkkəb cümləni tabesiz, tabeli fərqi yoxdur. Tabelidə heç olmasa biraz nələrsə var, onlarla tapmaq olur. Tabesiz deyəndə birinci təhlil eləməlisiniz ki, görün sadədir, yoxsa mürəkkəbdir. Baxın, təhlil eləyək. Dedim, nə etdim? Dedim. Bir cümlə, çünki dedim kim? Mən. Mübtədanı artıra bilirəm. Mən. Bu ayrıca bir cümlə. Eşitmədi. Nə etmədi? Eşitmədi. Kim? O. Yox, eşitmədi o. Eşitmədin olsa sən olardı. Şəxs sonluğuna görə eşitmədi kim? O. O, burada da onu artıra bilirəm. Hə, deməli, baxın, burada onu artıra bilirəm, burada məni. Deməli, bu mürəkkəb cümlədir. Dedim. Mən, eşitmədi o. Mübtədaları buraxılıb da, müəyyən şəxsli cümlədə mübtəda buraxıla bilər. Mürəkkəb cümlədir. İndi, amma ancaq lakini özüm artıra bilirəm. Dedim, amma eşitmədi. Yəni, bu, amma eşitmədi. Yəni, ammanı artıra bilirəm. Demək, bu qarşılaşdırmadır. Və yaxud testdə belə bir cümlə vardır. Deyir ki, az qalıb həştadı tamam edim mən, amma indi yazırsan əhli şər məni. Amman var da, həştadı tamam edin, mən, yazırsan, sən. Amması da varsa, ortada ammanca olakin bağlayıcı varsa, demək nə olacaq? Qarşılaşdırma olacaq. Sonra bir şey deyim sizə, qarşılaşdırma belə ammanca olakin bağlayıcılarla yaranır, hadisələr qarşılaşdırılır. Qarşılaşdırma, hə, buyur. Bax, dedi ki, tabi sümrət cümlədə cümlənin davamı istəmir, elə bir ki. Hə, hə. Burada dedim nəyi?
Bilən şey fikirləşə bilmək. O, olar, olar. Hə, bu cümlə, belə cümlələri sualda belə verəcək. Deyəcək ki, həm tabiəli, həm tabiəsiz kimi düşünülə bilən cümlələri tap. Burada düz deyirsən, o dedim ki-ni artırsam, hə, bir şey deyim amma, dedim ki, nəyi, o da cavab verəcək, eşitmədi, alınmıraq, eləyə bilmədi. Belə tipdə ola bilər cümlə, amma ki, burası onu tamamlamalıdır. Burada bak, düz deyirsən, dedim ki, ki-ni artırım, amma nəyi dedim, cavab verir, eşitmədi, cavab verə bilmədi axı sualıma, deyə bu tabeli kimi eləyə bilmədi. Deməli, dedim, amma eşitmədi, hə, bunda alındı. Bu belə, bu qarşılaşdırma. Sonra qarşılaşdırmadan bir şeydir. Bu qarşılaşdırma bəzən antonim sözlərlə də yaranır. Yəni, hadisələr qarşılaşdırıldı, bir də antonim sözlərlə də yarana bilər. Tutaq ki, mən varlayam, o isə kasıbdır. Baxın cümləyə uşaqlar. Biricə təhlilimi eləyirəm. Varlayam kim? Mən. Bir cümlə. Kasıbdır. Kim? O. Bir cümlə. Sülü, sualım olanda sən də deyilən, işə başın qarışmasın. Deməli, bir cümlə, mürəkkəb cümlədir. Bu da bir cümlədir, mürəkkəb cümlədir. Hə, isə bağlayıcısı burada nədir? Bax, isə bağlayıcıdır. Hə, bir şey deyim sizə, isənin bağlayıcı olduğunu əgər qarışdırsa, bu isə bağlayıcıdırsa, amma ancaq lakin isədə axı, bu isəni silin, götürün bu vergüldən sonra ammasını qoyun. Mən varlayam, amma o kasıbdır, deyə bilirsiniz də. Demək ki, isə bağlayıcıdır. Başa düşdünüz necə? İsə bağlayıcıdır. İsənin yerinə amma qoya bilərəm. Həmin yerə yox, ha. Vergüldən sonra, çünki amma ancaq lakindən əvvəl vergül qoyulur. Mən varlayam, amma o kasıbdır, deyə bilirəm. Sən demək, isə bağlayıcıdır. İsə də qarşılaşdırma bağlayıcısıdır. Bu da axı tabiəli, tabiəlidirəm, üzr istəyirəm. Bu axı mürəkkəb cümlədir. İsə də tabiəsiz bağlayıcıdır, deməli qarşılaşdırmadır. Bir də ki, antonim sözlə yaranıb. Baxın, varlayam kasıbdır. Yəni, bilirsiniz, bu həmcinslə oxşayacaq, oxşayacaq deyəndə mütləq cavabda həmcins də verəcək bir də, mütləq. Onda siz baxın, təhlil edin də, yəni bu təhlilsiz, tabiəsiz mürəkkəb cümlə təhlilsiz pramoid tapmağa çalışmayın. Baxın, məsələn, bir də misal yazım sadə, dedim, bana məsələn, dedim, amma həll etmədim, həll etmədim. Baxın, dedim, kim? Mən. Həll etmədim, kim? Mən. Hamısını eləyəm mənəm. Hə, bu sadə cümlədir. Amma ancaq lakin olsa da, mütləq cavabda, məsələn, qarşılaşdırma deyəcək, qarşılaşdırma tabiəsiz mürəkkəb cümlə. O cavabın içərisində bir mürəkkəb verəcək, bir də sadəsini verəcək ki, biz qarışdıraq. Yəni, təhlil eləyib tapacaqsınız. Deyən də mənəm, həll etməyən də mənəm. Bu sadədir, amma ancaq lakin olsa da bu sadədir. Amma burada isə mürəkkəbdir. Bildiyim mi? Getdi. Sualınız var? Getdi. Bunu silək. Keçək. Qarşılaşdırma dediyi, keçək bölüşdürməyə. Bu qarşılaşdırma, bölüşdürmə bunlar asandır. Amma testdə tapmaq ona görə çətindir ki, təhlilsiz birbaşa keçirlər. Amma ancaq lakin görən kimi götürür qarşılaşdırması. Həmi təhlil elə də, sadədə də ola bilir. İndi keçək bölüşdürməsinə. Bölüşdürmə. Bölüşdürmə əlaqəli tabiəsiz mürəkkəb cümlələr, hə, burada bir şey deyim yadımdan çıxmamış. Bölüşdürmə əlaqəli tabiəsiz mürəkkəb cümlələr bölüşdürmə bağlayıcıları ilə yaranır. Bir də yazım, indi deyəcəm nəyi demək istəyirəm. Bölüşdürmə bağlayıcıları gah-gah da, ya da, bunlardır da. Ya da. Bəlkə belə yazım. Ya da. Baxın, bölüşdürmə də nəyi demək istəyirəm? Bölüşdürmə testinə düşür, yeganə tabiəsiz mürəkkəb cümlənin arasında olan əlaqələrdən yeganə növdür ki, bölüşdürmə bağlayıcısız işlənə bilmir. Orada bağlayıcı olmaya da bilərdi, özümüz artıra bilirdik. Amma bölüşdürmədə isə bağlayıcısız işlənə bilmir. Mütləq bölüşdürmə bağlayıcısı olmalıdır. Mütləq bölüşdürmə bağlayıcısı olmalıdır. Və bir də testdə belə düşür ya da. Bölüşdürmədə düşür ki, hansı tabiəsizin hansı növüdür ki, bağlayıcını çıxartsan, məna növü dəyişər, bölüşdürmədir. Çünki tabiəsizin bölüşdürmədisidir ki, bağlayıcını çıxarsan, məna növü dəyişər. Çünki bölüşdürmə bağlayıcısız işlənmir. Demək, bizə desə ki, bölüşdürmədə hansı növüdür ki, bağlayıcısız işlənmir, nə götürəcək? Bölüşdürmə. Və yaxud da desə ki, hansı növüdür ki, tabiəsizin hansı növüdür ki, bağlayıcını çıxartsan, məna növü dəyişəcək, yenə də bölüşdürmə götürəcək.
İndi baxaq bölüşdürmə. Bölüşdürmə də həmcinslə oxşayacaq. Asanlıqla da fərqləndirəcəm, çünki təhlil eləyəcəm də, təhlilindən biləcəm. Bax, məsələn, deyirəm ki, yağış yağır. Yağış yağır. Gah yağış yağır. Gah da gün çıxırdı. Gün çıxır. Baxın, gah da bağlanın. Hə, gah da bağlanıbsa bölüşdürmə deyib tez qaçıb bölüşdürmə götürməyəcəm də təhlil edin. Bəlkə həmcinsdir. Nədir? Yağır. Nə? Yağış. Çıxır. Nədir? Çıxır. Nə? Gün. Hərəsinin ayrıca müddədə xəbəri var. Bir hərəsi ayrı cümlədə ibarətdir. Gah da bağlayıcı, bölüşdürmə bağlayıcıdır. Bu 100% hansı növ sayıdır? Bölüşdürmə. Amma indi mənə desə ki, məsələn, deyirəm ki, gah danışır, gah danışır, gah da susurdu. Susurdu. İndi baxalım, gah da bağlayıcı varsa, mənə də deyir ki, tabisiz bölüşdürməyə tap. Qaçıb gah da görən kimi götürməyəcəm. Nə birinci təhlil edeyim. Nədir? Danışır. Kim? O. Nədir? Susurdu. Kim? O. O danışan da odur. Susan da odur. Bu sadə cümlədir. Yəni, axı ayrıca müftədası yoxdur. Nə olsun gah da var? Bu sadə cümlədir. Yəni, xəbərləri həmciz xəbərli cümlədir. Başa düşdü eləyəcəm. Burada bir şeyi bir də deyim. Bəlkə diqqətinizdən qaçar. Bura diqqətli olun. Uşaqlar, bölüşdürmə də. Bir hadisələrdən bölüşdürmə əlaqəsində hadisələrdən biri ya hadisələr növbələşir və yaxud da ki, iki hadisədən biri mümkündür. Bu nə demək istəyirəm? Misal üstündə deyəcəm. Bir dənə misal yazım burada. Deyirəm ki, ya sən gəl, ya da mən bu silim. Ya sən gəl, ya da mən gəlim. Mən gəlim. Gəlin təhlil eləyəyim. Gəl. Kim? Sən. Gəlim. Nədir gəlim? Kim? Mən. Mürəkkəb cümlədir. Ya da bağlayıcı necə bağlayıcı idi? Tabisiz hansı bölüşdürmə. Bu bölüşdürmə. Düzdürmü? İndi testdə belə bir cümlə düşə bilər. Hansı bölüşdürmə əlaqəsində, hansı işdən birinin mümkünlüyü, biri, iki işdən biri mümkündür. Ya da bağlayıcı ilə yarananda. Ya sən gəl. Ya da mən gəlim. İkinizdən biri olmalıdır. İki işdən biri mümkündür deyəndə ya da bağlayıcı üçün götürəsiniz. Bəs desə ki, hansı iş növbələşir? İş növbələşir. Onda gah daha götürəcək. Çünki gah yağış yağır. Gah da gün çıxır. Növbələşir də yağış yağır, yağışdan sonra gün çıxır. Bir-birinin işi növbələşir. Demək, bölüşdürmədə qaydasında deyirik, iş ya hadisələr ya növbələşir. Ya da ki, iki işdən biri mümkündür, bunu deyir ha. Bu, bunu demək istəyir ki, gah da bağlayıcını gördüksə, onda iş növbələşir. Ya da bağlayıcını gördüksə, iki işdən biri mümkündür. Bildiniz necə? Belə. Bax, məsələn, deyirəm ki, sən öyrənməlisən, ya da gedib işləməlisən, ya dərs oxumalısan, ya da gedib işləməlisən. Ya burada oxumalısan, hamısı sənə aiddir. Bu necə cümlə sayılır? Bəs halda. Çünki ya da bağlayıcı olsa da, yenə də oxumalısan sən, işləməlisən sən. Hamısını eləyən sənsən. Çünki bir dənə sən var da. Elə o cümləni də yazım. Əgər belə cümlə olsa, o buradan yazım. Baxın. Ya sən işləməlisən, oxumalısan, birinci oxumalısan yazaq cümləmiz düz gəlsin. Ya sən oxumalısan bir gün. Ya da sən işləməlisən. İşləməlisən. Hə, bu mürəkkəbdir ya. Bu mürəkkəbdir. Nəyə görə? Bəli, ikisinin də mübtədası var. Bax, oxumalısan kim? Sən. İşləməlisən kim? Sən. Buracan bir cümlədir və mübtədə xəbəri var. Buracan da bir cümlədir, mübtədə xəbəri var. Və ya da bağlayıcı var. Deməli, bölüşdürmə tabiəsizdir. Bəzən bu deyir ki, ay müəllim, axı bəs deyirik ki, bir nəfər eləyirsə hadisələr bu sadə cümlədir. Bu sadə cümlə o zaman olar ki, sənin biri olmasın. Biz deyirik ki,
cümlə necə olur? Hər hissənin özünün mübtəda xəbəri olur. Burada bunun mübtəda, oxumalı sanın mübtədasını gözümlə görürəm. Bu hissədə də sən işləməlisən, işləməlisənin mübtədasını gözümlə görürəm. Deməli, bu mürəkkəb cümlədir. Əgər sən olmasaydı, birinci dediyimiz, ya sən işləməlisən, ya da oxumalısan. Burada bir dənə sən var. Deməli, o sadə cümlədir. Ancaq burada hər xəbərin özünün mübtədasını gözümlə görürəm. Hamısını eləyən sən də olsan, mübtədasını gözümlə görəmsə, bu mürəkkəb cümlədir. Səhvdim uşaq, buyur. İkinci tərəfdə sən olmasaydı, işləyəcəksən olasaydı. İşləyəcəksən, sən oxumalısan ya da sən işləyəcəksən. Bu cümlə mürəkkəb olacaqdı. Niyə? Bəli, zamanlar. Bu, əvvəlki videoda qeyd eləmişik. Zamanlar fərqli olacaqdı. Burada mal məli ya da sən dediyin kimi. Bildiniz uşaqlar necə demək istədi? Sən oxumalısan ya da sən sən olmasın deyir, amma işləyəcəksən. İlham, başa düşdün sən ki, bəlkə dərsdə bilmirəm, baxmısan o videoya yoxsa yox. Yəni, mürəkkəb cümlə ilə sadə cümlənin fərqi bölməsində biz orada demişik ki, sən orada dərsdə yox idin. Sən oxumalısan ya da sən işləyəcəksən. Burada bu dəqiqə bu mürəkkəb cümlədir. Malı mala qatmaya, amma başa düşdüm, bu dəqiqə bu mürəkkəb cümlədir. Niyə? Oxumalısan sən ya da sən işləməlisən, işləməlisən sən. Hərəsi mübtədası var. Bu oldu mürəkkəb cümlə. Aytəkin deyir ki, burada sən olmasın, sən olmasın. Burada da işləməlisən, yox, ikinci hissədə. Ya da işləyəcəksən olsun, işləyəcəksən. Deyir ki, biz bunu sadə götürəcək, mürəkkəb götürəcək. Oxumalısan, sən. İşləyəcəksən, sən. Amma yenə bunu mürəkkəb götürəcək. Niyə? Biz sadə cümlənin, mürəkkəb cümlənin dərsində keçmişik ki, obri bölümədə. Keçmişik ki, xəbərləri başqa şəkildədirsə, biz onu mürəkkəb cümlə götürəcək, müştərək mübtədə olsa da. Burada işləyəcəksən xəbər şəklindədir, oxumalısan vacib şəklindədir. Şəkillər müxtəlifdə axı, onda bir mübtədə olsa da mən bunu mürəkkəb cümlə götürəcəm. Zamanlarda deyək. Bəli, zamanlar. Bu, orada keçmişi çox qəşəng orada izah eləmişim, yəni xırdalığım vermişəm. Sadə cümlənə, mürəkkəb cümlənin fərqində biri ismi xəbər, biri feyli xəbərdirsə, mürəkkəb götürəcək. Sonra zamanları fərqlidirsə, yenə mürəkkəb götürəcək. Və yaxud şəkilləri fərqlidirsə, yenə də mürəkkəb götürəcək. Bir dənə mübtəda olsa da ona müştərək mübtəda deyilir. Aydın oldu uşaqlar, aydınlaşdırmağı da bildikdə. Hansı bağlayıcı ilə olanda, aydınlaşdırmada deyirəm, üzr istəyirəm, bölüşdürmədə, hansı bağlayıcılar olanda biz onu, hansı bağlayıcılar olanda iki işdən biri mümkündür. Ya, ya, ya da. Hansı, bəs növbələşmə. Düzdür. Keçdik aydınlaşdırmaya. Aydınlaşdırma da nədir? Aydınlaşdırma, baxdıq. Aydınlaşdırma asandı, amma yəni əslində hər biri asandı. Amma ki, diqqət istəyir də. Aydınlaşdırma. Aydınlaşdırma da tabiəsiz mürəkkəb cümlədir. Aydınlaşdırma da aydınlaşdırma bağlayıcısı ilə, yəni məsələn bağlayıcısı ilə yaranır, yəni. Yəni bağlayıcısı ilə yarananda özündən əvvəl ardıcın iki nöqtə qoyulur. Yəni mən gördüm ki, yəni bağlayıcısı var, yəni bağlayıcısı var. Və mürəkkəb cümlədir. Bir tərəfi cümlədir, o biri tərəfi də cümlədir. Deməli, bunu nə götürəcəm? Aydınlaşdırma tabiəsiz. Qutardı, getdi. Yəni, bağlayıcı aydınlaşdırmada axı. Yəni, sadə olmasına, əgər o cümlə mürəkkəbdirsə, təhlil edirik. Bir tərəfi mürəkkəb, bir tərəfi də, bir tərəfi... Yəni, hər iki tərəfi cümlədən ibarətdirsə, mürəkkəbdirsə, yəni bağlayıcı gördümsə aydınlaşdırma. Bunu bildik. Bu, yəni, konkretdir. Yəni, bağlayıcı olmayanda, aydınlaşdırmada qoşa nöqtə qoyulur. Yəni, bağlayıcı olmayanda, qoşa nöqtə qoyulur. Bu da rahatdır da, qoşa nöqtə gördümsə, mən nə götürəcəm aydınlaşdırma. Sadəcə, yenə deyirəm, təhlil edin, bəlkə həmcinsiz üzvlü cümlədir. Həmcinsiz üzvlü də ümumiləşdirici söz cümlənin əvvəlində gələndə, o ümumiləşdirici sözdən sonra qoşa nöqtə qoyulur. Axı, oxşayar bu aydınlaşdırmanı. Siz sadəcə təhlil edəcəksiniz. Əgər mürəkkəb cümlədirsə və qoşa nöqtə varsa, tartiq etdi. O nə olacaq? Aydınlaşdırma. İndi gəldik, məsələn, misal yazım aydınlaşdırmaya. Deyirəm ki, nə deyim? Akif başını tərpətdi. Başını tərpətdi. Tərpətdi. Yəni, o razı idi. Razı idi. Baxın, mürəkkəb cümlədir. Başını tərpədən kimdir? Akif. Razı idi kim? O. Mürəkkəb cümlədir. Yəni bağlayıcı da var. Yəni bağlayıcı nə bağlayıcı idi? Aydınlaşdırma. Qutardı, getdi bu aydınlaşdırma.
Yəni olmasa qoşa nöqtə qoyacaq. Hə, burada yəni-dən sonra da qoşa nöqtə qoyur. Yəni-dən sonra da, yəni olmasa sadəcə qoşa nöqtə qoyacaq, qoysun da. Hə? Yəni qoşa nöqtə gördüm, mürəkkəb cümlədirsə bu necə olacaq? Aydınlaşdırma. Bir dənə bir haşiyədən kənara çıxın. Bəzən aydınlaşdırmada nöqtəli virgül qoyulur. Nöqtəli virgül. Bəs nə zaman nöqtəli virgül qoyulur? Onda burada var iki cümlədir. İkidən çoxdursa, bax misal yazıram. Deyirəm ki, deyirəm ki, hərə bir iş görür. Bir iş görür. Baxın, hərə bir iş görür. Deyirəm ki, məsələn, zülü çəkir. Zülü bizi çəkir. Zülü çəkir. Nə bilim, Aytəkin yazır. Aytəkin yazır. Ardın da deyə bilərəm, İlham baxır, Məlahət neyir? Ardın deyə bilərəm, biz tamamlayaq. Ya tamamlayaq ki, uzun olmasın. Hərə bir iş görür. Baxın, mürəkkəb cümlədir. İş görür kim? Hərə. Çəkir kim? Zülü. Yazır kim? Aytəkin. Mürəkkəb cümlədir. Bu aydınlaşdırmada bilirsiniz nədir? Birincisi ümumiləşdirir, hərə bir iş görür. İkinci hissələr onu aydınlaşdırır. Hərə bir iş görür, indi aydınlaşdırır ki, nə qayırır hərə? Zülü çəkir, Aytəkin yazır, nə bilə Məlahət gülür. Öz içində, öz ailəmizdə. Deməli, bu aydınlaşdırmadır. Və əgər gördünüz ki, kidən çoxdursa, özündən sonrakından kidən çoxdursa, və onda nöqtəli virgül qoyulur. İki nöqtə qoyuram nə zaman? İki də cümlədirsə. Əgər artıq aydınlaşdırmada kidən, yəni o nöqtəli qoymaq istədiyimiz nöqtədən sonraki iki də cümlədirsə, üç də cümlədirsə, artıq o nöqtəli virgül qoyulur. Bəli, yenə də aydınlaşdırma. Yəni, biz qoşa nöqtəli virgül gördüksə, bu aydınlaşdırma götürəcək. Sadəcə bir də orada təhlil istəyir, unutmayın. Təhlil edin, mürəkkəbdirsə qorxmayın, o aydınlaşdırmadır. Belə, bu aydınlaşdırma. Gəldik zaman, səbəb, bir də ki, ardıcılığa. Gəldik bu əcdahalara. Bundan biraz hamının arasçılığı ilə gəldik buna. Zaman, səbəb, bir dənə ardıcılıq. Hə. Mən birinci zamanı keçirəm. Zaman problemidir elə də. Zaman. Zaman əlaqəli tabisiz mürəkkəb cümlələr adından görsənir, eyni zamanda baş verir. Eyni zamanda baş verir. Bunu bildik. İndi testlərə tərtər baxaq. Bu şərtin bildik. Eyni zamanda baş verir. Bax, bir də məntiqlə baxın da uşaqlar. Zamanda bilirsiniz nədir? Zamanda həmin cümlələrin götürüb, məsələn, iki cümlə verir. Hadisə eyni zamanda baş verir. Misal yazın, misal üstündə demək. Bax, Lorudan danışırıq. İndi bu dəqiqə. Bax, yazıram ki, müəllim danışır. Müəllim danışır. Hal-hazırda vəziyyətimizi, bax, bu vəziyyətimizdə vəziyyətə baxın. Müəllim danışır, uşaqlar qulaq asır. Uşaqlar qulaq asır. Qulaq asır. Birinci təhlil edirəm yenə də, çünki tabisiz həmcinsindən oxşayacaq. Təhlilimizi edirəm. Müəllim danışır. Neydir? Danışır. Kim? Müəllim. Bir cümlə. Qulaq asır. Kim? Uşaqlar. Hə, bu mürəkkəb cümlədir. Tabisizdir. İndi növünə baxın. Mənasına baxın da, uşaqlar. Mən danışıram. Mən danışa qutarandan sonra siz mənə qulaq asırsınız. Yoxsa mən danışa-danışa hal-hazırda qulaq asırsınız. Hani eyni andadır da, hadisə eyni andadır. Mən danışıram. Mən danışa-danışa siz də mənə ağzında sözüm qutarmamış elə eyni andadır. Deməli, bu zamandır. Yəni, zaman rahatdır. Zamanda eyni anda baş verir. Bir də ki, zamanda bir şey var, başqalarında o yoxdur. Zamanda cümlələrin yeri götürüb yerin dəyişəndə mənası etməyəcək. Axı, hadisə eyni zamanda baş verir. İstəyir birinci bunu deyim, istəyir birinci bunu deyim. Nə fərqi? Axı, eyni zamanda baş verdi. Gəlin bu yerin dəyişəyin. Uşaqlar qulaq asır, müəllim danışır. Siz qulaq asandan sonra mən danışmıram ki, siz qulaq asırsınız, mən də eyni anda danışıram. Yəni, görürsünüz, cümlənin yerin dəyişdi, mənası etmədi. Buna nə deyirik? Zaman əlaqəli tabisi mürəkkəb cümlə. Bir də ən çox qarışdırılan yer budur. Bəzən çox sual verilir mənə. Məsələn, bax, qocanın əlləri əsdi. Qocanın əlləri əsdi. Dizləri titrədi. Dizləri titrədi. Titrədi. Ardın da yaza bilərəm. Ürəyi döndü, amma da uzun olmasın yazmıq. Deyir ki, baxa bir də təhlil edirəm. Çünki mən bunun hansı növdə olduğunu bilmək üçün mən mütləq təhlil edəməliyəm. Hansı əlaqədədir bilək. Qocanın əlləri əsdi. Əsdi. Nə? Qocanın əlləri. Dizləri titrədi. Titrədi. Nə? Dizləri. Dizləri. Bu mürəkkəb cümlədir.
Mənə deyir ki, ay müəllim, uşaqlar bəzən mənə sual verir ki, ay müəllim, əsən qocanın əlləridir, əldir. Titriyəri də dizdir də, qocanın dizidir də. Biz bunu niyə sadə götürmürük? Ay uşaqlar, çünki əl başqadır, diz başqadır. Bunu mən necə sadə, nə olsun bu əl, diz hamısı qocanındır? Qocaya aid olsa da, axı, bu ayrıca mübtədadır. Çünki titriyən dizləridir. Dizlərdir. Bu mübtədanın ayrıca bir xəbəri var. Burada da əslə qocanın əlləri, bu oxu düz qoymadım, bu qoyaq bura. Qocanın əlləri mübtədadır, əsdir. Yəni, birində qocanın əlidir, birində qocanın dizidir. Tamamilə ayrı şeydir axı. Mən bunu necə mürəkkəb cümlə götürməyim ki? Bəzən uşaqlar belə deyilər de, deyirlər ki, yəni dizləri qocaya məxsus olduğuna görə biz bunu sadə götürək. Götürmürük ya. Çünki diz başqa. Əsən əldir, titrəmək əldir, ama titrəmək dizə aiddir. Çatdım mı? Yəni, mən müftəda gördümsə, mübahisəsiz, hər xəbərin özü müftədası. Mən müftədasını gördümsə, da niyə? Dalamı xabırım ki, bu sadə ola bilər, ola bilməz, o fikirləşməyir. Müftəda gördüsə, bu mürəkkəb cümlədir. Hər xəbərin müftədası. İndi baxalım. Qocanın əlləri əsdi, dizləri titrədi. Baxıram, qocanın əlləri əsdi, dizləri titrədi. Baxıram ki, eyni andadır da, nəsə qoca qorxub, eyni anda əli də əsib, dizi də titrib, eyni zamandadır. Lap yerin dəyişib, qocanın dizləri titrədi, əlləri əsdi. Görürsünüz, məna etmədi. Demək bu nədir? Zaman. Getdim. Yəni, zaman asandır. Mənasına fərqinə varsaz, bana məsələn belə testə düşür, deyir ki, kənddə axşamüstü at kişnərtisi eşidilir, nə bilim, itlərin hürüşməsi, at kişnərtisi, itlərin hürüşməsi eşidilirdi. Yəni, axşamüstü kənddə at kişnərtisi eşidilir, itlərin hürüşməsi eşidilir. Eyni andadır da, yəni axşamüstü düşüb, burada eyni zamanda baş verir hadisələr. Zamanı silib. Keçək nəyə? Ardıcıllıqla səbəbə. Bunu bölüm bizim bir yerdə. Bax, belə keçin. Bəzən bu ardıcıllıqla səbəbi qarışdırın. Ardıcıllıq. Bir də ki, səbəb nəticə. Səbəb nəticə. Və diqqətli olun. Adından bilirik. Ardıcıllıq, hadisələr ardıcıl baş verir. Axı, mürəkkəb cümlədən az iki hadisə baş verir və iki cümlə olur. Bu ardıcıllıq əlaqəsində hadisələr ardıcıl baş verir. Yəni, bu iş olub qutarır, sonra o bir iş baş verir. Bax, misal yazın, asan misal. Qapı döyüldü, qapı döyüldü, qapı döyüldü. Kimi deyək? Qapı döyüldü, Ruslan içəri keçdi. Ruslan içəri keçdi. Baxırım, mən birinci təhlil edeyim, bəlkə ardıcıldır, bəlkə sadə cümlədir. Mütləq təhlil edeyim, mən nəsə əmanət. Döyüldü nə? Qapı. Keçdi kim? Ruslan. Mürəkkəb cümlədir. İndi baxıram, uşaqlar, bu eyni zamanda ola bilməz. Çünki qapı döyülür. Qapı döyüləndən sonra adam içəri keçir də, yəni qapı döyülən, qapı döyülməyi ilə içəri keçmək arasında ən azı bir dəqiqə də olsa keçir də, yəni birinci qapımızı döyəcəklər, sonra içəri keçiləcək də, yəni hardasa vaxt gedir. Deməli, mən bunu zaman eləyə bilmərəm. Zaman deyil qətiyyən. Çünki döyüləndən sonra kimsə keçibsə, ortalıqda vaxt gedir. İndi baxıram ki, bir səbəb nəticəyə oxşaya bilər, amma ardıcıllıqda bir təbiilik var. Yəni, qapı döyüldü, döyülür, iş döyür, döyməkdən sonra Ruslan içəri keçir. Yəni, ardıcıllıqdır, bir təbiilik var. Qapı döyülübsə, kimsə döyür ki, içəri keçmək üçün də. Yəni, bir təbiilik var. Ardında təbiilik var ki, ardı gəlir bir təbiidir. Yəni, iş olub qutardı, sonra o bir adam keçdi. Bu ardıcıldır. Və ya səbəb nəticəyə keçim, təzdən buna qayıdacam. Səbəb nəticəyə, məsələn, misal deyim. Nə deyim? Deyirəm ki, deyəm, asan cümlə deyim ki, atdan yıxıldım. Baxın, atdan yıxıldım. Nə yazıram? Qolum qanadı. Qolum qanadı. Nə təhlil eləyəyim? Qanadı. Yıxıldım. Kim? Mən. Müftədası yoxdur, özüm artırdım. Qanadı. Nə? Qolum. Bunda ayrıca müftədası var. Baxın, bu səbəb nəticədir. Çünki atdan yıxıldım. Kim? Nəticəsi yox. Kim tapdıq onu, qızım? Bu mürəkkəb cümləni tapdıq. Biz indi növün tapırıq. Mürəkkəb olduğunu bildik. Atdan yıxıldım. Qolum qanadı. Bu qolum niyə qanayım? Atdan yıxılmışam da. Yəni, səbəbim, atdan yıxıldım. Bu səbəbdir. Nəticə tez çıxır.
qolum qanadı. Yəni səbəbi var işinin, səbəbi. Atdan yıxıldı, qolum qanadı. Amma qapı döyüldü, Ruslan içəri keçdi. Bu səbəb deyil. Yəni qapı döyüləndə Ruslan içəri keçir, keçməyə də bilər. Bu ardıcıllıqdır. Yəni biz siz biraz necə deyim? Ardıcıllıqda birinci işdən sonra ikinci iş ola da bilər, olmaya da bilər. Amma səbəb nəticədə ikinci iş mütləq ortaya çıxır. Baxın, atdan yıxıldım, işim çıxdı ortalığa, qolum qanadı. Qolum qanamağımın səbəbi var, amma Ruslanın içəri keçməyin, qapı döyülmək səbəbi deyil. Fikrimi izah edə bildim necə? Bax, bir dənə də yazıram. Yazıram ki, tutaq ki, nə deyim? Yazıram ki, bunu sileyim, yox, silməyim bəlkə. Yazıram ki, işıq söndü. Deyirəm, işıq söndü, kino başladı. Başladı. İndi bu bir cümləyə baxın. Nə deyim? Elektrik məftilləri. Qırıldı. İşıq söndü. Baxın, birinci təhlil edirəm. Söndü nə? İşıq başladı nə? Kino. Mürəkkəbdir. Elektrik məftilləri qırıldı. Qırıldı nə? Elektrik məftilləri. Söndü nə? İşıq. İndi baxalım, uşaqlar. İşıq sönəndə mütləq kino başlamalıdır. Yox. İşıq sönəndə kino başlaya da bilər, başlamaya da bilər. Yəni, işıq sönəndə kinonun başlamağı səbəb deyil. İndi baxaq. Elektrik məftilləri qırıldı, işıq söndü. Elektrik məftilləri qırılanda işığım sönəcək də. Bu səbəbdir. Yəni, mən məftilim qırıldısa, lampıçka necə yana bilərik? Başa düşdünüz necə, aşağılar. Bu, deməli, bu səbəbdir. İşığımın sönməyi səbəbi var. Çünki məftilim qırılıb. Amma kinonun başlamağı səbəbi yoxdur. Yəni, səbəbdə bir şeydir, bu testə düşür bu cümlə. Kör təbiilik var, kör təbii. Yəni, hə, bir də bir şeydir, bir kör təbiilik var. Ardıcılıqda təbiilik var. Çünki işıq söndü, bu səbəbi deyil. Kör təbii şəkildə nəticəsi çıxmayıb. Sadəcə, kinoteatrlarda işığı söndürüb kinonu başlayırlar. Yəni, bir təbiilik var, birinci işığı söndürürlər. Yəni, təbiilik ardıcılıqdadır. Kör təbiilik, yəni tez bazar işin nəticəsi çıxır, səbəb nəticədir. Bir də bir şey deyim. Ardıcılıqda birinci iş olub qutarır, sonra ikinci iş baş verir. Bax, işıq söndü, söndürürlər, sonra nə olur? Kino başlayır. Amma səbəb nəticədə isə elektrik məftilləri qırıldı, qırılar qırılmaz, yəni iş bitəndən sonra olmur. Elə qırılan kimi sırası işığın sönür. Yəni bu iş bitər, bitməz, ikinci iş çıxır. Amma burada birinci bitməlidir. Çatdı? Belə. Tabi, mürəkkəb cümlədə belə. Bu qədər. Sağ olun.